Ölkəmizdə bir sıra xəstəliklərin daşıyıcısı olan şəxslər ödənişsiz dərman preparatları ala bilər. Ambulator tibbi yardım çərçivəsində göstərilən bir sıra xidmətlərdə istifadə olunan anesteziya xidməti, dərman təminatı və tibbi sərf xidmətlər zərfi ilə təminatı alınır. Bundan başqa, boy hormonu çatışmazlığının müalicəsinin xidmətlər zərfinə daxil olmamasına baxmayaraq, uşaqların fiziki inkişafdan geri qalmasının qarşısını almaq və boy qısalığı olan uşaqları erkən aşkarlamaq məqsədi ilə həmin dərmanlar da pulsuz verilir. Belə ki, masaj xidməti zamanı vətəndaş ambulator şəraitə müraciət edilərsə, o zaman lazım olan tibbi sərflər və eyni zamanda dərman vasitələri xidmətlər zərfi çərçivəsində tam təminata alınır. Əlavə olaraq bildirmək istərdi ki, boy çatışmazlığından əziyyət çəkən uşaqlar erkən mərhələdə müraciət etdiyi təqdirdə xidmətlər zərfinə daxil olmamasına baxmayaraq, onlar da lazım olan dərman təminatı ilə təmin edilirlər. Və bunlar əsasən oğlanlarda 16 yaşa qədər, qızlarda isə 14 yaşa qədər dərman təminatı ilə təmin olunurlar. Həmçinin müharibə iştirakçısı, şəhid ailəsi üzvü və müharibədən zərər çəkmiş şəxslərin müraciətinə əsasən, psixoloji yardım mərkəzlərində müayinə əsasında 6 adda zəruri psixotrop dərman vasitələri də ödənişsiz təqdim olunur. Psixoloji sağlamlıq mərkəzlərində psixoloqlar onları müayinədən keçirir. Müayinə zamanı həmin vətəndaşlara psixiatrların müayinəsinə ehtiyac yarandığı zaman onlar psixiatrlar tərəfindən müayinədən keçirilir. Və əgər müayinə zamanı psixiatrlar həmin vətəndaşlara psixototrop maddələri təyin edərsə, onlar da regional psixoloji sağlamlıq mərkəzlərində həmin dərmanlarla təchiz olunurlar. Ambulator müalicə üçün həkim tərəfindən resept əsasında təyin olunan dərman vasitələri isə xidmətlər zərfinə daxil deyil. Nilufər Səlim, İlqar Əsənov, Teleşəhər.